Biz sizlə bilən align items qurganıdik. Bu yada hem, yani iki ta kıymetli bir işte hem, bir ta property'den faydalanısı gibi oladı. Yani place content'dan. Demek place content deyimizi. Bu yada birinci kıymetliğe align content, ikinci kıymetliğe justify content. Oralarda bitti demek probel taşıp yazamızı. Birinci align content'da space between deyimizi. İkinci kıymetliğe delik center deyimizə. Digi-digi iki də property-ni alıb taşıyımız bizə gərəməz. Hop, saxlab qoradığım musiq. Demək, mənə ortada caylaşdı. Yəni, bu bizə də justify content ki digişli. Align items da bəlsə space between bəldi. Yəni, bittası enti pasta bəldi. İkincisi bəlsə en pasta. Demək, bizə iki də qiymətdə bittə place content-də bir işimizə mümkün bəlidir.